Azərbaycan sülhə, sabitliyə və proqnozlaşdırılmaya sadiqdir. Bizim səylərimiz regionda hər hansı yeni müharibə risklərinin minimuma endirilməsi məqsədi daşıyır. Bu sözləri Prezident İlham Əliyev, NATO-nun baş katibi Jens Stoltenberg ilə Brüsseldə Alyansın mənzil qərargahında keçirilən birgə mətbuat konfransında deyib. Bunun üçün ən yaxşı yol kommunikasiyaların açılması, aktiv dialoqun qurulması və yenidən qonşu olmağı öyrənməkdir. Bizim siyasətimiz çox açıq və aydındır. Ümidvaram ki, əgər Ermənistan tərəfindən xoş məram olsa, biz təklif etdiyimiz kimi iki ölkə arasında sülh razılaşması üzərində işləyə və düşmənçiliyə son qoya bilərik. Biz həmçinin Cənab Baş Katiblə regionda enerji təhlükəsizliyi məsələlərini müzakirə etdik. Mən Cənab Baş Katibə məlumat verdim ki, bugün Azərbaycan NATO-ya üzv 4 ölkənin etibarlı təbii qaz təchizatçısıdır. Əminəm ki, qarşıdakı illərdə onların sayı arta bilər. Bu həmçinin regional sabitlik, təhlükəsizlik üçün mühümdür. Çünki Prezident İlham Əliyev qeyd edib ki, enerji təhlükəsizliyi artıq ölkələrin milli təhlükəsizliyinin bir hissəsidir.